Ağdam. Xristiyan, Yahudi və digər dini icma nümayəndələri və rəhbərləri buraya səfər edirlər. Yerində, Vətən müharibəsindən əvvəl Ermənistan işğalı zamanı dağıntıları görmək üçün Qafqaz Müsəlmanları İdarəsinin təşkilatçılığı və bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadənin rəhbərliyi ilə. Kimdir? За 30 лет этой оккупации азербайджанский народ не озверел, не стал таким, как армяне. Через 30 лет я вопрос всех попал в ужас, когда видел то, что здесь творилось. В то место, где здесь видно, что жизни не было, благословение Бога здесь, можно сказать, все разрушено. Həmişə xislətli ermənilərin bu cür olur. Xristiyanlar Azərbaycan yaşayır. Budur bariz nümunədir. Çox da at oynatma gedib bizimdə. Ulu Türk xalqının kükrəməsi var. Мы сейчас народ победитель. Bütün bunlar Ağdamın müxtəlif dini nümayəndələrdə yaratdığı təəssüratlar barədə irəlidə danışacağıq. Hacı Allahşükür Paşazadə və o cümlədən dini konvensiyaların rəhbərləri Bərdənin Şəhidlər Xiyabanına gəldilər və Şəhidlər Xiyabanında şəhidlərin ruhuna dualar oxuyurlar və daha sonra Ağdama yola düşüləcək. Azərbaycanda yaşayan dini nümayəndələr Yevlax Şəhidlər Xiyabanını ziyarət etdi. Onlara təkcə Vətən müharibəsi zamanında deyil, həm də 1-ci Qarabağ müharibəsi zamanı canından keçənlər, Ermənistanın təcavüzkar siyasəti nəticələri haqqında məlumat verildi. Sadəcə 3-cü rayondakı Şəhidlər Xiyabanı. Bu dəfə Ağdamda. Hacı Allahşükür Paşazadə və Azərbaycanda olan digər dini icmanın nümayəndələri, dini konvensiya rəhbərləri Ağdamda yerləşən Şəhidlər Xiyabanına gəliblər və Şəhidlər Xiyabanında Milli Qəhrəman Allahverdi Bağırov və digər Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın məzarlarını ziyarət etdilər, oraya gül dəstələri qoydular, dualar oxudular. Müxtəlif dini nümayəndələr bütün bu sadaladığım rayonlarda şəhid olanların məzarlarını görəndə Ermənistanın işğalçı, Azərbaycan isə torpaqları uğrunda sonuna qədər döyüşən və onu azad edən ölkənin şahidi olurdular. Azərbaycan dövlət olaraq təkcə ərazisini azad etməyib, dini abidələrini də azad edib. Ağdamda İmarət Qərvənd qəbristanlığı, Qarabağ xan ailəsinin məzarları olan məqbərə kompleksi. Kompleksi bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə ilə birgə gəzən müxtəlif dini icmaların nümayəndələri hər şeyi görür, şəklini çəkirdilər. Diqqətimizi həmçinin çəkir ki, onlar bu vəhşili görərkən necə təsirlənirlər. Bütün Qafqazın şeyxi, Roma Katolik Kilisəsinin Azərbaycandakı rəhbəri Vladimir Feketeyə, Yahudi icmasının rəhbərlərinə, ermənilərin müsəlman dini abidələrinə qarşı təhqirlərini danışırdı və göstərirdi. Sen gördün mü? Monsignor. Вот видишь, это здесь сохранили. Семенеет, держали, семенеет. Страшно. Это мечит. Без молились. Nəhayət Ağdam Cümə Məscidi. Burada azan verildi, namaz qılındı. Bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə 1970-ci illərdən bu məscidə gəlib. Ağdam Cümə Məscidinə Axund təyin edib. Yeri gəlmişkən, həmin Axund Hacı Barat vəfat edib. Bu müqəddəs yer, mənim üçün müqəddəs yerdir. Çünki mən bu məscidə çox gəlib getmişəm. Allah muxtar kişini də rəhmət eləsin. Babacanın atası. Burada azan deyər, indi oğlu çıxdı, azad edir. Allah Teala Molla Barat'ın ruhunu şad eləsin. Amin. Onun gördüğü işler, onun burada zəhməti çok büyük. Ve ona, yani ona kıymetsizdir. O insan yetişmedi, çatmadı. Allah Teala inşallah cennette ona inşallah. Bütün Qafqazın şeyhi Hacı Allahşükür Paşazadə, o cümlədən Azərbaycandakı dini konvensiyanın rəhbərləri, dini icmanın nümayəndələri Ağdam Cümə Məscidindədir. Və Ağdam Cümə Məscidində dualar oxundu, namaz qılındı. Və hal-hazırda da 44 günlük vətən müharibəsi ilə bağlı olaraq məlumatlar verilir. Məsciddə Yahudi, Xristiyan və digər dini icmalar dualar edirdilər. Bu mənzərə Azərbaycanın böyüklüyünün təzahürüdür. Nəfəsi Azərbaycanla gəlib gedən, rəmzini müqəddəs xaçı ilə bərabər üzərində gəzdirən Rus Ortodoks kilsəsinin nümayəndəsi. O çox təsirlənmişdi. Сердце моё кровью обливается. Я понимаю, какую боль перенес наш народ, сколько еще всего предстоит, сколько трудов, сколько сил, сколько времени. Одно дело просто дом построить,
Но здесь надо все под корень сносить, здесь такие разрушения. Легко заново отстроить дом, но как отстроить заново мечеть, которую уже 10 веков? Тут и историки, и архитекторы, тут миллион специалистов надо. И все это ляжет на плечи нашего народа. Но я хочу сказать о том, что за 30 лет этой оккупации азербайджанский народ не озверел, не стал таким, как армяне, варварами, уничтожающими все. И когда азербайджанский солдат приходил в свои родные освобожденные земли, первое дело, он не убивал женщин, детей, стариков, как эти делали эти варвары, не разрушал ничего. Первое дело, видев мечеть, он шел и молился там. Нельзя ни на секунду оставить молитву за свою землю. Вот пришел карантин, закрылись мечети, синагоги, и трудности небольшие начались. Но мы молитву все равно не оставим. Даже не массово будем продолжать молиться за нашу землю. И трудности небольшие начались. Но мы молитву все равно не оставим. Даже не массово будем продолжать молиться за нашу землю. И мне хочется, чтобы спустя какое-то время здесь это был вновь процветающий край, чтобы здесь звучал детский смех, чтобы здесь заключались браки, люди пели, веселились. И не только в Агдаме, а Шуша, это вообще это жемчужина в короне Азербайджана, чтобы все вернулось к тому, как было изначально до войны, и даже стало лучше. А гарантом этому служит наш президент, наше правительство, ну и, конечно, наш народ, народ-победитель. Мы сейчас народ-победитель. И когда мы доехали до того места, которое я посещал неоднократно за свою длинную жизнь, небо перевернулось надо мной. Я подумал, что это апокалипсис. Я решил, что это мне снится, что это дежавю. Вдоль дороги через каждые 20 метров стоят саперы и вынимают с нашей священной земли мины. Дома наших земляков проданы, и от цветущего, замечательного города Агдама ничего не осталось. И я, честно говоря, вначале же мы ехали воодушевленные, у нас были улыбки на лицах. Не может быть у меня сейчас улыбки на лице. Это кошмар. Что эти фашисты армянские сделали с нашей землей, это ни в сказке сказать, ни пером описать. Что же будет? Я в одном уверен, абсолютно уверен, если наша страна и наш президент могли выиграть большую отечественную войну, я думаю, отстроится наши дома. Я хочу начать с того, что я хочу проклясть тех людей, которые пришли на нашу землю. Я посылаю проклятие на головы их и на их роды, которые изуродовали нашу землю. Тахтыгы галстуку белә Азербайджанның милли орнаментләрлә зәңгин олан. Эшкеназ яһудиләрнең баш равини бер вакытлар зәңгин, гөзәл Агдамы Ermeni vəhşiliyi ilə xarabaya çevrilməsinə baxmayaraq, Ali Baş Komandan, Prezident İlham Əliyevin başçılığı ilə çiçəklənəcəyini bilir və bunun üçün Allaha şükürlər edir. Перевернули это то, что мы видели здесь сегодня. С той места, где здесь видно, что жизнь не было. Благословение Бога здесь, можно сказать, все разрушено. А здесь заново опять собрались представители всех религиозных конфессий, помолились здесь вместе. Я думаю, что сегодня Всевышний смотрит сверх и понимает, что мы это испытание прошли успешно, мы опять соединяемся, возвращаемся к этому месту, ну, возвращаемся с другой, с другими словами, с другими миссиями, с другими мыслями. Наоборот, строит, развивает, соединит, объединяет людей вместе. Объединили все вместе. Мы, Бог это все увидит и принесет большое благословение заново в эту землю. И мы увидим в ближайшее время, когда мы все сюда вернемся, увидим, как это процветает и развивает. И пусть все, и пусть Всевышний даст силы и благословение нашего президента и всех, которые занимаются этого восстановления работы, этого возврат жизни на этого местах.
Основная цель этого визита была посвятить эти места молитвой. Мы здесь пришли молиться о жертвах, о тех молодых людях, которые должны были погибнуть в освобождении их землей. И с другой стороны, за всех, которые пострадали, за семьи, которые пострадали своих детей. Но и видим, какая капитальная работа здесь впереди, чтобы восстановить эту территорию, красоту Азербайджана. Предстоит огромнейшая работа для всего народа. И мы считаем своим долгом молиться. Молиться, чтобы Господь помог нашему руководству, вашему президенту республики и всем, которые будут принимать решения, чтобы эти территории не только вернулись, но с года на год процветали и становились раем на земле и смогли показать всему миру, как раньше было здесь, в течение 30 лет я вопросе попал в ужас, когда видел то, что здесь творилось, и как с Божьей помощью молимся, чтобы Господь восстановил и нашло са и воодушевление, и хорошие проекты. Знаю, что некоторые зарубежные страны готовы, Италия, другие страны, присоединиться к тому, чтобы восстановить эти земли в красоту Азербайджана. У güçlü adaletimizi bir de hissedildik. У demir yumruğu bir de hissedildik. У menfir düşmenlerimiz başa düşebilmirler ki, hele de belki başa düşmeyipler ki, haksızlık badesin tutup elinde, dünya kiçilmesin senin gözünde. Çok da at oynatma cidir düzünde. Ulu Türk halkının kükremesi var. O indi bildi ki, ulu Türk halkı kükreyende, düşmenlerimizin ayağının altından torpak kaçır. Ona göre de bir de Azerbaycan halkına bu şanlı galebeyle öz tebriklerimizi bildiririk. Bütün dünya Yahudileri adından bir de Azerbaycan halkını tebrik ederik. Ve hamınız bilirsiniz ki bu şanlı galebede Yahudi halkının da dünya Yahudilerinin de öz payı var. Qarabağın bir neçə rayonunda olanlar isə Ağdamda da erməni saxtakarlığı və vəhşiliyinin olduğunu onlarda dəhşət yaratdığını deyirdi. İnanılsa mənim 5 dənə səfərimiz Qarabağda olan deməli dini abidələrin erməni tərəfdən saxtalaşdırmaq, İslamla bağlı abidələri ümumiyyətlə məhv eləmək, İslamla bağlı tarixi yerləri məhv eləmək ən dəhşətli özlərinin erməni kilisəsi kimi nümayəndə kimi dünyaya göstərən, xristiyan kimi dünyaya göstərən bir xalq hətta Alban mədəniyyəsi, Alban xristiyan ilisini məhv eləyiblər. Orada deməli o kiliselərdə, o məbədlərdə, o deməli komplekslərdə nələr eləyiblər, saxtalaşdırıblar. Erməni vandalizmi görürük, Xudavəngdə gördük, Ağoğlanda gördük, o vəhşiliyi biz hər yerdə gördük. Bugün də Ağdam bizim üçün bariz nümunə idi. Allah burada duaları Allah qəbul edəsin, burada namaz qıldı Allah qəbul edəsin bu məcciddə. Mənim üçün çox xoşdur ki, çünki Qarabağ bizim doğmadır. Bugün ermənilər müharibəni duzublar. Bunu açıq bilməliyik. Azərbaycan ordusu işğaldan azad eləyir torpaqları. Amma soyuq müharibə gedir, onu biz bilməliyik. Bugün erməni kilisəsi, erməni qırqanan kilisəsi, hətta buranın qananik ərazisini saxlamaq üçün bütün dünyaya qışqırırlar. Və biz bugün o soyuq müharibəsində erməni qabağında yenə də müharibə vəziyyətdəyik. Mən burada fürsətdən istifadə edib ermənilərə bir mesajla çıxmaq istəyirəm. Güya ermənilər burada Azərbaycanlı bir yaşaya bilməzlər. Güya xristiyanlar müsəlmanlı yaşaya bilməzlər. Budur. Xristiyanlar Azərbaycan yaşayır. Budur bariz nümunədə. Həddindən artıq insanın ürəyi ağrıyır. Yəni elə bir insan olmaz ki, yəni bu ərazilərə gələr, baxar və eyni zamanda insan yəni öz mövqeyini bildirməyə. Bu çox bir çətindir. İnsan bax bu ərazilərə baxanda həqiqətən görür ki, bu dünya birliyi, yəni dünya birliyi bu vandallığın şahididir və bunu görür və bu gün burada konfessiya üzvləri də burada iştirak edirlər və bunun bariz nümunəsini biz gördük və şahid olduq. İllərlə məsciddə namazda dua etdiyimiz məkanları, yəni azadlığını Allahdan istədiyimiz məkanları bu şəkildə görmək sevincisi yaşatdı. Mən məsciddə ibadət edərkən hansı hisslər keçirdimsə onu ifadə etmək mənim üçün mümkün deyil. Həqiqətən də bir tərəfdən sevinc və bir tərəfdən də qəm hissi var idi. Sevinc hissi ona görə ki, torpaqlarımız işğaldan azad olunub, bizim mənəvi irsimiz əsirlikdən azad olub, amma eyni zamanda erməni vəhşiliyinin şahidi olduq. Məscidlərin tövlələrə çevrilməsinin, yandırılmasının şahidi olduq və bu bir daha erməni vəhşiliyinin təzahürünü görməklə yanaşı, həm də ordumuzun
şanlı zəfərin nəticəsində məscidlərimizin Ağdam Cümə Məscidinin işğaldan azad olmasını görmək çox böyük bir sevinç hissiydi. Bu anları heç zaman unutmayacağım. Çox qururlu anlardı və sanki müqəddəs məkanların ziyarəti kimi belə bir təəssürat yaratdı bizdə. Allah Taala bu cürə milləti heç vaxt bağışlamır, bağışlamayacaq da. Ulu Türk xalqı kükrəyəndə düşmənlərimizin ayağının altından torpaq qaçır. Azərbaycan ordusu işğaldan azad eləyir torpaqları. Amma soyuq müharibə gedir, onu biz bilməliyik. Я хочу начать с того, что я хочу проклясть тех людей, которые пришли на нашу землю. Бог это все увидит и принесет большое благословение заново в эту землю. Молимся, чтобы Господь восстановил и нашлося и воодушевление. А гарантом этому служит наш президент, наше правительство, ну и, конечно, наш народ, народ-победитель. Bundan sonra da inşallah bir Azərbaycan vətəndaşı olacağıq. Din icma nümayəndələri ilə Ağdama millət vəkili Cavanşir Puşuzadə də gəlmişdi və o, dağıdılan binaları və məscidləri vəhşilik göstəricisi adlandırdı. Seçildiyi ərazi üzrə yaşayan vətəndaşların vətən müharibəsində göstərdiyi qəhrəmanlıqlardan danışdı. Artıq bu millətin vandal bir millət olması, bunun deməli dağıdıcı bir millət olması, oğru, bandit olması hər bir şey yox. Bunun qabağımızda tarixi olan bir məsciddir. Onun divarına baxsa görərik ki, mərmərlər sökülüb, mərmərlər daşınıb, sınıq mərmərlər. Bir millətdir, bir məscidin fərqi yoxdur. Haranınsa bir sınıq mərmərini aparıb, satıb öz balalarına çörək verirsə, o necə bir dövlətin, xalqın həmlə edib onun torpaqlarına sahib çıxa bilərdi? Təbii ki, bu müvəqqəti bir şeydir. Artıq Qarabağlı, artıq Lənkəranlı, artıq Şüşəli, artıq Bakı kəndi, Abşeronlu, bu söhbətlər yoxdur. 30 il müddətində artıq biz hər birimiz Qarabağlı olduq. Xalqlar, millətlər dini inanclarına sadiq qalaraq xoş və ya pis xislətli olurlar. Ağdamda baş verənlər 30 ilə yaxın burada hökm sürən pis xislətin nümunəsidir. Bu göstərir ki, erməni xalqı dininə də baxsa, millətçiliyinə də baxsa hamısı yalancıdır. Yalandan başqa heç bir şey yoxdur. Və başqa onların mənsub olduğu din xristiyan dininin bir təriqəti kimi baxsa, o dindarlar da bunu öz dinlərindən çıxarılmış, qovulmuş bir təriqət kimi qəbul edirlər. Bu, niyə? Həmişə xisləti ermənilərin bu cür olub. Ömrü boyu bir neçə milləti var ki, onlar daima dövlət kimi yaşamağa çalışıblar, həmişə parçalanırlar. Onlardan da biri ermənilərdir. Niyə? Həmişə xisləti insanlığın əleyhinə olub. Heç vaxtı özlərindən başqalarını bir insan kimi görmək istəmirlər. Və o xislətin içərisində elədir ki, tək insanları yox, insanların yaşadığı yeri də məhkələməyə çalışmaq ki, özlərindən başqası olur. Ona görə də Allah Taala bu cürə milləti heç vaxt bağışlamır, bağışlamayacaq da. Və tarixən həmişə bunlar dağılıblar, əsrlərlə, yüzilliklərlə, başqa bir əsarətdə, başqa bir formada yaşayırlar. Yenidən öz xislətləri ilə birləşməyə çalışsalar da, o xislət bunları həmişə parçalayır. Erməni kilsəsi bugünləri onun əsas ündə işi bütün dünyaya, din xadimlərinə, başqa din xadimlərinə, deyək ki, xristiyan, yahudi, katolik, icmalı, hətta müsəlman dövlətlərinin bəzilərinə müraciət edirlər və orada Azərbaycanın onların dininə qarşı apardığı, yəni bunlar məruz qalıblar fisiyə, belə qarşı durmaya məruz qalırlar, onların məbədləri sökülür, dağıdılır. Bunlar çox yalanlar danışır. Və mən məcbur oluram ki, bütün dünyada bunlara cavab verək və bunlara danışaq. Və əlbəttə, mənim cavabım bir mən deyiləm, mənlə bərabər həm xristiyan, həm yahudi, həm katolik kilsəsinin nümayəndələri birlikdə biz bu müraciətləri veririk, deyirik, həqiqəti çatdırırıq. Ona görə də mən bir daha həm də Azərbaycanda olan konfessiya rəhbərlərinə mən təşəkkürümü bildirirəm ki, biz həmişə bir olmuşuz, birik və bundan sonra da inşallah biz Azərbaycan vətəndaşı olmuşuz.
Qafqaz Müsəlmanlar İdarəsinin təşkilatçılığı ilə müxtəlif dini konfesiya rəhbərləri və nümayəndələri Ağdama səfəri zamanı nümayiş olunan birlik, Azərbaycan dövləti və xalqının müxtəlif dinlərə münasibətinin yüksək səviyyədə olduğunun nümunəsi və nəticəsidir ki, müxtəlif dini inanclı din xadimləri Ermənistan vəhşiliyini vahid birliklə pislədilər.